Sürətlilik kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu alkenlərdir. Qeyd edilək ki, alkenlər mövzusuna aid bizim 2 video çarxımız var. Bu həmin seriyanın ilk video çarxıdır. Bu videonu izlədikdən sonra videonun davamını, yəni mövzunun davamını ikinci video çarxımızda izləməyi yaddan çıxarmayın deyirəm. Və alkenlər mövzusunun ilk video çarxı üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Alkenlərlə tanış olmadan önce ilk önce gəlin doymamış karbohidrogenlər də ümumi şəkildə bir tanış olaq. Doymamış karbohidrogenlərin orta məktəbdə alkenlər, alkadienlər və alkinlər adlı alt bölmələri öyrənilir. Və bu alkenlər, alkadienlər və alkinlər üçün ümumi olan xüsusiyyət ondan ibarətdir ki, onların molekullarında Bir qat rabitədən fərqli olaraq 2 qat və 3 qat rabitələr də yer alabilir. Yəni biz alkanları öyrənərkən qeyd etmişdik ki, alkanlarda karbon-karbon rabitələrinin hamısı bir qat siqma rabitələrdi, lakin burada, yəni alkenlər, həlka diyenlər və alkenlərla tanış olarkən biz deyəcəyik ki, karbon-karbon rabitələri 2 qat və ya 3 qat da ola bilərlər. Və buna görə də bu birləşmələr adlandırılır doymamış karbohidrogenlər. Doymamış karbohidrogenlər hidrogenlə doyurulduğu zaman doymuş karbohidrogenlərə çevrilirlər və onların doymamış adı mes buradan ileri gelir. İlk öncə alkenlərimizlə tanış olaq. Burada alkenlərin bir nümayəndəsi verilib. Bu təbii ki alkenlərin ən sadə nümayəndəsi deyil, sadəcə molekuldakı bucağa diqqət çəkmək adına belə bir nümayəndə yerləşdirdik bura. İlk öncə diqqətimizi çəkən odur ki, molekuldə 2qat rabitə var. Bəli, alkenlərin bütün nümayəndələrində molekuldə karbon-karbon atomları arasında bir ədəd 2qat rabitə gözləyirik. Yəni bu olmalıdır. Və bu 2qat rabitənin varlığı karbon atomlarının hibridləşmə halında da fərqliklərə gətirib çıxarır. Məsələn, gəlin bu hissəyə bir dənə fikir verək. Burada ə e, karbon atomlarından biri sp3 hibridləşmə vəziyyətindədir. İki karbon atomumuz isə sp2 hibridləşmə vəziyyətindədir. Yəni bu karbon atomu alkanlarda olduğu kimidir. Çünki digər karbonlara tək qat rabitə ilə birləşib, burada isə ikiqat rabitə ilə birləşmiş karbonlarda hibridləşmə vəziyyəti sp3 deyil sp2 halında olur. Bunu da gördükdən sonra gəlin cədvəlimizdə dan şloq zərvəldə alkenlərin ümumi formulu göstərilib CnHn Burada n böyük bərabər 2 şərtini qoymuşuq. Bu şərt hardan irəli gəlir? Siz əgər zəncirə minimum 1 ədəd Çiqə qatravit atacaqsınızsa, onda sizə minimum 2 atom lazımdır ki, həmin 2 qatravitdən ora yerləşdirə biləsiniz. Ona görə də alkenlər üçün sıranın ilk nümayəndəsində karbon atomunun sayı 1 yox, məs 2 olmalıdır. Sıranın ilk nümayəndəsi, yəni ən sadə nümayəndənimiz etilendi, burada gördüyünüz kimi C2H4 etilendi. Alkenləri bəzən etilen sırası karbohidrogenlər də adlandırırlar. Niyə etilen sırası karbohidrogenlər adlandırılır? Çünki biz Dövrü sistem cedvelinde geçen doğruda da görmüştük ki elementler sahip yerləşdikləri yarım qrupa ad verə bilərdilər. Məsələn, karbon yarım qrupu, azot yarım qrupu, e, bor yarım qrupu, bu adları biz istifadə edirdik. Bu da onun kimidir. Yəni etilen sırası karbohidrogenlər dediyimiz zaman etilen özü e, başında durduğu sıraya öz adını verə bilər. Burada təcrübəli bir şey yoxdur. Atomların ümumi sayı 3n-ə bərabər olunur. Niyə belədir? Çünki n sayda karbon, 2n sayda hidrogen, nəticədə atomların ümumi sayı üçün 3n üç almış oluruq. Sigma reaksiyalarının sayı 3n-1 idi. Niyə belədir? Sigma rabitelerinin sayı ona göre 3n-1'di ki 2n sayıda hidrogenlerin karbonla yarattığı rabitelerdi sigma rabiteler. n-1 ise zincir açık olduğu için, geçen efe ben bunu izah etmiştim. Zincir kapalı olmayanda yani halga şeklinde olmayanda rabitelerin sayı atomların sayından bir vakit az olur diye n-1 oradan gelir. Ve n-1 ile 2n'i toplayırsınız neticede 3n-1 ifadesi alınır. Rabitələrin ümumi sayına gəlirik. Rabitələrin ümumi sayı 3n olur. Niyə belə olur? Rabitələrin ümumi sayı əslində sigma rabitələrin sayının üzerine hemen o pi rabitelerini gelmeyle təyin olunur. Bakın sigma rabitelerimizin sayı 3n-1 idi. Burada bir adet de pi rabitel var. Hemen pi rabitel 3n-1 üzerine gelir. Ve 3n-1 ise gel bir neticede 3n ifadesi alınmış olur. Hibrit orbitalların sayına geldiğimiz zaman hibrit orbitallar 4 n idi. Niye 4n-2? Yine de bu 4n'i tanıyırsınız yakin ki. Alkanlarda demiştik ki karbon atomları sp3 birleşme halında olduğu için her karbonun 4 adet hibritleşmiş orbitalı var idi. Ve burada 2 niye çıkılır? 2 o buna görə çıxılır ki, karbonların p orbitalları hibridləşmədə iştirak etmir və onlar ümumi hesabdan çıxılmalıdırlar. Baxın, burada hibridləşmə sp3-dür. Burada hibridləşmələr sp2-dir. Fikir verin, p-nin biri yoxdur və hər carbonda p-nin biri hibridləşmədə iştirak etməyəndə nəticədə də ümumi hesabdan bu 2 məs çıxılmalı olur. Qeyri-hibrid orbitaların sayı isə 2n+2-dir. 2n+2 niyə? Karbonlar yox, hidrogenlərin qeyri hibrid s orbitalı olduqlarını qeyd etmişdik. Bu 2n burdan gəlir. Karbonun da 2 ədəd orbitalı birləşmədə iştirak etmədiyi üçün bunu da hesablayıb eləyirsiz və nəticədə 2n + 2 ifadəsi alınır. Polar abditlərin sayına gəldiyimiz zaman isə polar abditlərimizin sayı olur 2n. Niyə polar abditlər 2n olur? Çünki normalda E, karbonla hidrojen arasında yarınan rabitelerimiz polar rabitelerdi. Ve onların da sayı hidrojenlerin sayı kadar olur ve o da olur 2N. Geri polar rabitelerimizin sayı N'di. Niye N'di? Çünkü karbon karbon rabitelerimizin sayı karbon sayından bir vahit az olurdu sigma rabitede. Ve ona göre de o N-1 olmalıydı. Ve burada bir adet de pi rabitemiz var. Burada ikinci rabite. Onu da üzerine gelirsiniz. N-1 üstü gel bir neticede alınır N'de. Sigma rabitənməyə gətirən orbitalların sayına gəldiyimiz zaman isə sigma rabitənməyə gətirən orbitallarımızın sayı 6n - 2 olur. Niyə 6n - 2 desəniz, karbonun e, sigma rabitənməyə gətirməsi üçün hibridləşməli olduğunu bilərdik. 4n buradan gəlir. 2n də hidrogenin e, e, orbitallarının cəmidir və bunu da bunun üzərinə gəlirsiz eləyir 6n 2-ni isə burdan çıxırsınız. Niyə? Çünki az öncə də qeyd etdiyimiz kimi burada 2 ədəd karbon var ki, onların hərəsinin bir p orbitalı birləşmədə iştirak etmir və həmin o 2 sayı burdan çıxılmalı olur. Nəticədə sayı 6n - 2 olaraq düzəlir. Davameli rif iski xassələri ilə qısa şəkildə tanış olaq. Qaz halında olan nümayəndələri molekulunda 2 və 4 karbon saxlayan nümayəndələrdir. Maye halında olanların karbonun sayı 5-17 arasında dəyişir. 17-dən yuxarı karbon saxlayanlar isə bərk halda olurlar. İndi isə alkenlərin adlandırılmasından danışacağıq, lakin öncə burada bizim bir dibnotumuz var. Bu notla tanış olaq, sonra davam eləyək. Diri ikiqat rabitəsi molekulunun kənarında yerləşən alkenlərin sonuna "-en" sonluğu əlavə edərək onları adlandırmaq olar. Məsələn, heç düşündünüzmü etilenin adı niyə etilendir? Əslində onun beyanxaq adı etendir, son şəkilçisi n'dir. Amma ikqat rabitəsi kənarda olduğu üçün onu biz etilən də adlandırırıq. Bunun kimi də digərləri. Yəni indi biz göstərəcək formulları, ikqat rabitəni harda ki kənarda gördüsə, o zaman sona n şəkilçisi yox, ilən şəkilçisi əlavə eləyə bilərsiz. Bunu da qeyd eləyək. İndi isə beyanxaq adlandırma və səmərəli adlandırma ilə tanış oluruq. Çünki alkenlərin ən çox istifadə olunan adlandırmaları bunlardır. Burda gördüyünüz kimi biz bir birləşmə vermişik və mən alqoritmə yazmadım bura adlandırma üçün, özüm adlandıracam və siz ola bilər ki, qeydlər götürəsiz vərəq üzərində. Çünki yetərincə yer tutdur həmin alqoritmalar, mən keçən evdə ona fikir verdim. Və davam edirik. Burda fikir verirsinizsə, karbon atomlarını nömrələmək lazımdır. Hansı karbon atomları nömrələnir? Ən uzun zənciri təşkil edən və ikikat rabitəni özündə saxlayan karbonat atomları. Yəni elə bir zəncir tapırsınız ki, ən uzun olsun və ikikat rabitə də onun üzərində yerləşsin. Həmin zənciri ikikat rabitənin yaxın olduğu tərəfdən nömrələyirsiniz. Baxın burada çox maraqlı bir məqam var, bunu qeyd edeyim. Altanlarda şaxə axtarırdıq. Yəni şaxə çox olan şaxə, az olan, şaxə yaxındır, şaxə uzaqdır. O zaman fikir vermirsiniz. Yəni şaxə düşür ikinci bulana. Əsas ikiqat rabitə haraya yaxındırsa, onunla da başlayırsınız. Yox, ikiqat rabitəniz hər iki tərəfdən bərabərdirsə, hə, o zaman keçirsiniz artıq şaxələri müqayisə etməyə halkanda olduğu kimi. Yəni birinci bunlarda ikiqat rabitənin mövqeyinə baxın. Əgər orada eynilik varsa, hə, onda düşün alkanlarda olduğu kimi ikinci pillə, yəni şaxə məsələsinə. Bu birləşməni adlandırmalı olsak, bu 4 karbonlu butan idi ikiqat rabitəsi olduğu üçün artıq butendi. Çünki alkanların son şəkilçisi andı, sonluq şəkilçiləri alkenlərin sonluq şəkilçisi isə endir. O şəkilçinin dəyişməli lazımdır və nəticədə burdan da birləşmənin adı buten 1 olaraq çıxır. Niyə buten 1? Çünki 4 karbonu var və ikikat rabitəsi 1-ci karbondan 2-ci karbona doğru atılıb. Baxın, ikikat rabitəsinin başladığı yer göstərilir və bu birləşmənin adı olur buten 1. Başqa bir birləşməyə gəlirik. Burada artıq e, radikalımız da var. Yəni şaxədə var. Bu CH3 radikaldır. Yenə də uzun zənciri tapdıq. 5 karbonlu zəncirdi. Yaxın olan tərəfdən buradan nömrələdik. 1 2 3 4 5 deyə. İndi şaxıq ara birləşib 3-cü karbona. Nədir şaxəmiz? Metildir. Olur 3-metil. Yəni 3-cü karbona metil birləşib. 3-metil. Burada pentan olmalıydı. İndikator abide var deyə artıq pentendir. 3 metil penten. İndikator abide hardadır? 2-ci karbonda. Daha adı olur 3 metil penten 2. Adı yazanda yenə də rəqəmlərlə hərflər arasında tire işarələrini qoymağı yaddan çıxarmayın. Şübhəniz varsa adları rəy bölməsinə qeyd eləyin, doğru olub-olmadığı haqqında oradan sizə geri dönüş eləyək. Növbəti iki birləşmə bunların birini mən adlandırıram, biri sizə qalır. Burada fikir verim. 1 2 3 4 yenə də karbonlarımız var. 2-qat rabitəyə yaxın olan tərəf məsələsi yoxdur, çünki 2-qat rabitə eyni məsafədədir. Ona görə də burdan da, burdan da adlandıra bilərdiniz və nəhayət adlandırırık butendi. Buten necədir? 2-dir. Yəni bu birləşməyimizin adı buten 2 olur. Axırıncı birləşmə sizə qalır. Onu siz adlandırarsınız və adınızı aldığını yoxlamaq üçün rəy bölməsi ixtiyarnızdadır. Və gəldik səmərələ adlandırılmasına. Alkenlərin səmərələ adlandırılması zamanı onlara etilenin törəməsi kimi baxırıq. Etileni bilirsiniz, C2H4 idi və təsəvvür edirik ki, bütün alkenlər etilenin törəmələridir və alkanlarda olduğu kimi radikalları kiçikdən böyüyə sadalayırıq, nəhayət etilen sözü istifadə edirik. Məsələn, metil, etil, etilen bu birləşmənin adı da gördüyünüz kimi. Burada başqa bir birləşmə var, burada 3 ədəd metil qrupu var və nəhayət olur 3 metil etilen, belə bir ad veririk buna. Yenə də adlar arasında boşluq qoymayın. Yəni rəqəm yoxdusa elə adları düzün getsin. Yəni trimetil etilen yazın. Heç bir boşluğa ehtiyac olmadan. Nəhayət, gəldik belə bir birləşməni adlandırırıq. Burada 3 ədəd metil var, 1 ədəd etil. Kiçiklər metillər olduğu üçün əvvəl onları qeyd edirik. Trimetil, sonra etil gəlir. Trimetil etil, nəhayət etilen və beləcə adlandırırıq. Nəhayət belə bir birleşmələrimiz də gəldi. Bunu yenə də birinə mən adlandırıram, digərisin ixtiyarınızdadır. Burada fikir verirsinizsə, metil, etil, etilendi adlandırılır. Bu birleşmə, bu birleşməni isə siz adlandıracaqsınız və rəyi bölməsinə adını yazacaqsınız. Və mən sizi tanış eləyirəm bəzi alkenlərə məxsus radikallarla. Alkenlərin məxsus radikalları var ki, onların adları var. Bunu bilmək faydalıdır. Məsələn bu allyl radikalıdır. Yəni hardasa belə bir radikal zəncirə birləşibsə ona allyl deyib o şəkildə adını istifadə eləyə bilərsiniz ya da vinil fikir verin bu radikal vinildir. Bunun adını bilməyiniz sizə çox faydalı ola bilər. Və əsas məsələ əgər zəncirdə 2qat və 3qat rabitə varsa Bu zaman üstünlük kime verilir? Üstünlük ikiqat rabitiyə verilir. Heç tərəddüd etmədən nömrələnməni və s. ayran ikiqat rabitə üzərindən qura bilərsiz. Bunu sırf bu mövzuda izah elədim ki, çünki alkenləri öyrənərkən, yəni ikiqat rabitə ilə dərindən tanış olarkən, bunu da beyninizdə saxlayın. Yəni ikiqat rabitə öncə gəlir, üçqat rabitə sonra. Əgər zəncirinizdə ikiqat, üçqat rabitələr olarsa, bu qaydandan da nəzərə alın. Yəni öncə ikiqat rabitəni e, nəzərə alın, ona görə adlandırın, sonra üçqat rabitəni nəzərə alarsınız. Davam edirik və biz gəlirik alkenlərdə izomerliklə tanış olmağa. İndi isə mövzumuz alkenlərdə izomerlikdir. İzomerliyin alkenlərdə quruluş vəziyyət, cis-trans və sinirlərisi izomerlik formulaları özünü göstərir. Bunlarla bir-bir tanış oluruq. İlk öncə quruluş izomerlərindən başlayaq. Baxın bu quruluş izomerlərimizdir bizim. Burada bir çox formul verilib. İndi biz quruluş izomerlərini tapacaq. Adlar ingilis dilindədir, problem yoxdur. Mən burada yan danışıramadılar, izah edirəm. Quruluş izomeri nədir? Zəncir düz ola bilər, zəncir şaxəli ola bilər. Məsələn, bu gördüyünüz birləşmə ilə məncə mausu seçə bilərsiniz. Bu yuxarıdakı birləşmələr bir-birlərinin izomerləridir. Baxın necə. Burada zəncir düzdür, burada zəncir şaxə verir, burada yenə zəncir düzdür, burada zəncir şaxə verir. Deməli, karbon hidrogen sayına görə eyni olması səbəbindən bu birləşmələr bir-birlərinin izomerləridir. Bunu bildik. Bəs vəziyyət izomeri necə olur? İki qat rabitə zəncirdə yerin dəyişir. Məsələn, burada iki qat rabitə birinci karbondan başlayır, ikinciyə doğru. Burada ikincidən başlayır, üçüncüyə doğru. Və bunlar da bir-birlərinin vəziyyət izomerləridir. Sizə burada vəziyyət izomerliyi yaranardı mı? İzobutendə? Bunu rəy bölməsinə yaza bilərsiniz. Çoxlu suallar verirəm, yəni hansını ürəyiniz istəsə yazın rəy bölməsinə. Orada da müzakirə keçsin. E, burada siz trans izomerliyə gələcəm, ona aid əlavə şəkil çıxacaq ekrana, lakin ilk öncə siniflər arası izomerlikdən danışmaq istəyirəm. Ümumi formulun eyni olması səbəbindən, yəni CnHm ümumi formuluna sahib olması səbəbindən sikloalkanlarla alkenlər bir-birinin izomerləridir. Yəni sizə deyirəm bu siklobutanın C4H8 formulu ilə Butenin, yəni C4H8 formulaları eynidir. Ona görə də onlar bir-birlərinin siniflər arası izomerləridir. Yəni biri başqa sinfin məhsuludur, üzvüdür, digəri isə başqa bir sinfin üzvüdür. Eyni şəkildə burada da gördüyünüz kimi bu birləşmə də onlarla izomerlik təşkil edir. Yəni izomerlikdən qorxmayın. Karbon hidrogen sayıları eynidirsə, kütlələri eynidirsə deməli izomerdirlər, heç bir şübhə yoxdur. Çünki izo bərabər merosiz çəki kütlə deməkdir. Və nəhayət, cis-trans izomerlik. Cis-trans izomerlik nədir? Bunun haqqında ibtidai formada sikloalkanlarda məlumat vermişdik. Dedik ki, 3 karbon atomunun yerləşdiyi müstəfinin üzərində və aşağı tərəfində qalmasına görə cis-trans izomerlik yaranır da onlarda. Bu yaddan çıxırsa, sikloalkanlara aid dərsimiz var, ora baxın. Burda isə məsələ nədir? Burda ikqat rabitə müstəfisinə görə. Baxın, burda ikqat rabitənin bir müstəfi Yaraddığını təsəvvür eləsək, həmin müstəvinin üzərində və aşağısında eyni radikalların qalıb qalmamasına görə cis-trans izomerlik yaranır. Məsələn, burada ə, xətti buradan keçirsəniz, görürsüz ki, CH3 qruplarının hər ikisi həmin müstəvinin aşağı tərəfində qaldı. Deməli bu bir cis formadır. Burada isə xətti buradan keçirdiyiniz zaman həmin CH3 qruplarından biri zəncirin üstündə, biri isə zəncirin aşağı tərəfində qalır və deməli bu da trans formadır. Yəni bu cis formadır, bu isə olur trans forma. Sistransizomerliyi də bu şəkildə izah etdik. Lakin vacib bir məsələ var. İki qat rabitənin olması hələ sistransizomerliyin olacağı demək deyil. Burada bəzi ciddi məqamlar var, bunlara nəzər yetirək gəlin. Baxın, burada bir çox formulalar verilib. Bunların bəzilərində sistransizomerliyi var, bəzilərində sistransizomerliyi yoxdur. Qayda çox sadədir. Deyirik ki, əgər iki qat rabitənin eyni tərəfində iki eyni radikal varsa, cis-trans izomerliyini unudun keçsin. Yenidirəm. İkiqat rabitənin hər bir tərəfində iki eyni radikal varsa, cis-trans izomerliyini unudun. Yəni yoxdur. Məsələn, birinci də ikiqat rabitənin bir tərəfində fikir verisizsə, eyni karbona 2 ədəd hidrogen birləşib. Cis-trans izomerlikdən söhbət gedə bilməz. Niyə? Çünki cis-trans izomerlik fırlanmanın qarşısını alan ikiqat rabitəyə görə yaranır. Desə bir ilincisiz bunu fırlatdınız. Yəni saat əqrəbi istiqamətində 180 dərəcə fırlatdınız və ya əksinə. Burada bir fərq görürsüzmü? bəlkə görmüsünüz. Yəni necə siz transizomerlik yaransın? Burda isə yaranır, çünki siz bunu 180 dərəcə fırlatdığınız zaman CH3 gəlir trans versiyada düşür. Yəni keçir bu aşağı tərəfə. Burda baxın, fırladıblar və keçib aşağı tərəfə və siz transizomerlik yaranıb. Burda isə yenə yaranmır. Niyə? Çünki nə hidrogenlər həmin siz transizomerliyi yaratmaq maraqlı olurlar, nə də siz yavaşırsınız. Yəni fırladım bunu, ha bunu da fırladım. Bir fərq var mı? Təbii ki, yoxdur. Bu da istiz transizomerliyi yarada bilməyən birləşmələrə aid nümunələrimizdir. Bir bu yarada bilmədi, bir də burada gördüyünüz bu. Niyə? Çünki eyni karbon atomuna iki eyni radikal birləşmişdi. Beləliklə əsas və can alıcı nöqtələrdən birinə gəlirik. Etilen molekulunun quruluşu korklu deyil bu etilendi gördünüz kimi C2H4 burada ortada 2 qat rabitə var ən sadə nümayəndəsi də alkenlərin elə sırə adı da bu verir etlensr karbohidrogenlər buna görə deyirik bu ağ kürələr hidrogenlərdir qara kürələr karbonlardır bunu gördünüz indi isə gəlin bunu biraz daha dərindən incəliyək nəzərə alaq burada hibridləşmənin sp2 olduğunu mənəcə deməyə ehtiyac yoxdur çünki bucaqdan görürsüz ki sp2 uyğun bucaq var burada nə qədər idi və çıx atmosferin neçə bölürdüz. Bəli, yaddan çıxırsa, iibrləşmə mövzusuna aid videoçaq sizi gözləyir. Həmin videoçağı izləyib davam edə bilərsiniz. Biz davam edirik. SP2 hibrid orbitalları bu şəkildə karbon-karbon rabitəsini əmələ gətirir. Qalan e, SP2-nin digər ucları isə hidrogenlərlə e, sigma rabiti əmələ gətirir və məsələ burasındadır ki, orbitalların biri hibridləşmədə iştirak etməyib. Baxın bu göy orbital. O isə həmin bu müstəfinin, baxın bura bil müstəfi kimi baxın. Bu müstəfinin üstündən və altından bir-birlərini qapıyırlar və pirabitəni əmələ gətirirlər. Və ümumi mənzərə bu şəkildə fikir verisizsə görünür. Yəni bu tünd rəngdə olanlar bir müstəfi üzərində yerləşiblər. Biraz fəza təsəvvürü lazımdır və bu açıq rəngdə olanlar isə bu müstəfiyə perpendikulyar yerləşiblər və nəhayət bu birisi pirabitəni əmələ gətiriblər. Və Bu piravitan nömrə gəlməsi nəyə səbəb olur? Rabitə uzunluğunun qısalmasına. Baxın, burada siqma rabitənin uzunluğu 0.134 nanometrə düşdü. Niyə düşdü bu rabitə 0.134-ə? Çünki burada 2qat rabitə atomları, yəni karbon atomlarını bir-birinə daha çox yaxınlaşdırır və valent rabitə uzunluğu belə deyək, qısalır. Bunda səbəb oldu ki, birqat rabitədən ikiqat rabitə daha güclüdür və atomları bir-birinə daha çox yaxınlaşdırır. Yəni burada təcibli bir şey yoxdur. Və enerjisinə də təsir eləyirmi? Təbii ki, eləyir. İkiqat rabitə birqat rabitədən daha möhkəmdir. Amma ikiqat rabitənin özündə dezavantajları var. Birinci ikiqat rabitənin elektronları, yəni bu P, eee, birqat rabitənə mürəyyət edən P elektronları poliarlaşmaya daha həssas. Yəni sigma rabitədə daha stabildir. Bunlar biraz poliarlaşmaya daha həssas olar. İndi kimya xəstələrində bunu görəcəyik sizlən. Yəni onu dağıtmaq asandır. Yəni bu həssaslığı molekulan aktivliyinə gətirib çıxarır və e, pirabitəli birləşmələr reaksiyalara tez girirlər. Sigma rabitəli birləşmələrdən fərqli olaraq bunu görəcək və bu reaksiyalar adətən yəni qarşıdakı molekulun e, belə deyə həssaslığına səs olaraq müxtəlif sürətlərlə gedə bilər e müxtəlif şəraitlərdə gedə bilər. Kimyəvi xəstələrdə bunun hamısı haqqında danışacağıq. Yəni əsas o bütün məqamların kökü burdadır. Bu pirabitanın mövcudluğundadır. Bir də bu pirabitə başqa bir xüsusiyyət də verir molekula fırlanmanın qarşısını alır. Baxın, e, sigma rabitələrdə fırlanma var idi. Biz alkanlarda keçəndə deyirik ki, bu alkanlarda ə qruplar fırlana bilirlər. Yəni saat əqrəbi istiqamətində və ya saat əqrəbinin əksinə fırlanma sərbəstdir. Çünki rabitə təşkilat rabitədir və onun ətrafında fırlanma mümkündür. Yəni amma burada rabitə çıqadır rabitə olduğu üçün fırlanma mümkün olmur və elə bu səbəbdən də baxın hamsı bir-birə əlaqəldir. Bunlarda cis-trans izomerlik yaranır. Halkalarda isə cis-trans izomerlik yarana bilmirdi. Beləliklə düşünürəm ki, tilən molekulu və piraltdən xüsusiyyətləri haqqında da məlumatları sizə çatdıra bildim. Və beləliklə bizim video dərsimiz bitir. Bu bəyənmə düyməsi mənim üçün vacibdir. Mənim üçün yox, əslində bütün abonentlər üçün vacibdir. Çünki bu dərslərə ehtiyacı olan bir çox abonentlər var ölkə üzrə. Həqiqətən də siz onlara kömək eləmək istəyirsinizsə, sadəcə bu düyməni basın. YouTube alqoritmləri özü sizin bəyəndiyiniz videoları sizin kimi video axtaran şəxslərə çatdıracaq. O sizin narahat olmalı olduğunuz məqam deyil. Paylaşmaya ehtiyac yoxdur əgər xüsusi bir hal olarsa. Öz ev günə zəhmətinizə uyğun paylaşmağınız da qəbul olundu. Quizi unutmursunuz. Videonun aşağı hissəsində quiz var, link var. Həmin linkdən daxil olub quizimizi işləyirsiniz. Nəticəniz 80% aşağıdırsa bir də gəlin video dərsi izləyin və nəhayət rəy bölməsində mən içəridə suallar verdim. Onları və ya başqa ətifiniz, iradınızı, başqa məqamları qeyd eləyə bilərsiniz. Beləliklə diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.